Şimşeğe benttim. Ne özün, ne sözün öcüydür mene. Her derdin bağrımı dağlayır kardeş. Senin üreğini sıxan mencene, hele de yolları bağlayır kardeş. Kalbine çöz salan zalıma lənət. Zalımda iman yox, hər kəsi üzər. Yarana duz basan zülümə lənət. Səbrin də həddi var, nə qədər dözər. Çoroğlu nərəli ərən igidlər, qalxın savalanın dərtli başına. Ah çəkib qovrulan yetim ümidlər. Uyanıp nur satsın qəm bağçasına. Göğün üzündəki qara buludlar çoxdan ağırlaşıb şimşəyə bənddi. Yuyar niskilləri, kədəri udar, yatmış arzuların atar rübəndi. Yatmış arzuların atar rübəndi.